gün ərzində baş verən olayların nəbzini tutur. Aktual məsələlərə obyektiv yanaşırıq. Hadisələrə mütəxəssislər rəy bildirir. Günün nəbzi. Hər vaxtınız xeyir olsun. Hörmətli Azərbaycan Radiosunun dinləyiciləri, günün nəbzi verilişi efirdədir. Studiyada Jali Əsgərovadır. Əslində biz bugün tarixə qovuşan Dağlı Qarabağ münaqişəsi dövründə beynəlxalq təşkilatların qarşısında danışıqlar prosesində Ermənistan rəsmilərinin daim vəziyyətə uyğun olaraq razılıq bəyanatları səsləndirməsinin, sonra isə buna dönük çıxdığının 30 ildir ki şahidiyik. Və təəssüflər olsun ki, münaqişə bitdikdən sonra da hazır ki, post-müharibə dövründə də eyni erməni xislətinin şahidiyik. Və əslində tarix boyu məqsəd də birdir, siyasi manevrlər etməklə hakimiyyətdə qalmaq. Hazırda da eyni ssenari, eyni retorika, eyni oyunlar. Ermənistan 44 günlük müharibənin nəticəsi olaraq imzaladığı kapitulyasiya aktına əməl etməyə əvəzinə revanşist bəyanatlar səsləndirir, təxribatlarını davam etdirir və müxtəlif bəhanələrlə sülh və əməkdaşlıq çağırışlarından yayınması hara, indi Rusiya Xarici İşlər Nazirinin səfəri zamanı 10 noyabr və 11 yanvar bəyanatlarına bir mənalı şəkildə əməl edəcəklərinə dair açıqlamaları hara. Hər halda bu barədə studiyamızın qonaqları da şərh verəcəklər və onların da maraqlı şərhləri olacaq və bugün studiyamızın qonaqları beynəlxalq tədqiqatlar üzrə ekspert Əhməd Əlili və politoloq Əhməd Şahidovdur. Xoş gəlmişsiniz, hər birinizi salamlayıram və biz də sizə minnətdarıq, dəvətinizi qəbul edib studiyamıza gəldiyiniz üçün. Və artıq mən bugünkü mövzumuzu açıqladım. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov regionda səfərdədir, artıq Ermənistanda 2 günlük səfəri başa çatıb, bu səfər çərçivəsində Paşinyanla görüşü olub və erməni həmkarı ilə görüşü olub və bu görüşlər belə deyək çərçivəsində Paşinyan rəsmi şəkildə öz mövqeyini açıqlayıb ki, Ermənistan 10 noyabr, 11 yanvar bəyanatlarına bir mənalı şəkildə əməl edəcək və söhbət əlbəttə ki, Rusiyalı Xarici İşlər Nazirinin elə gəlişindən əvvəl də açıqlanmışdı ki, hansı mövzular müzakirə olunacaq, burada regiondakı kommunikasiyaların açılmasından söhbət gedir və necə düşünürsünüz, ümumiyyətcə ermənilərə, erməni rəsmlərinə, Paşinyana inanmaq olar, yoxsa bu səsləndirilən fikirlər belə deyək, yenə də siyasi bir oyundur, manevrlərdir, Lavrovun qarşısında belə deyək bir oyun idi. Necə düşünürsünüz? Əhməd müəllim Şahidovdan başlayaq. Bəli, buyurun, təşəkkür edirəm dəvətiniz üçün. Bəli, bugün gözləndiyi kimi Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov ilk öncə Ermənistana, Yerevana səfər elədi. Bu səfərlə bağlı həm iki ölkə cəmiyyətində, mətbuatında bir müqayisə aparsa, daha çox ermənilər maraqlıdırlar, həyəcanlıdırlar, böyük bir səbirsizliklə gözləyirlər. Azərbaycanda isə sanki bir növbəti bir texniki səfərlərdən biridir. Çünki üç tərəfli görüşlər həm 10 noyabr tarixində imzalanmış, həm də bu ilin 11 yanvar tarixində imzalanmış müqavilələrdən irəli gələn bəzi məsələlər var ki, həm üç ölkə liderləri, başnazirin müavinləri və xarici nazirləri səviyyəsində bu məsələlər mütəmadi olaraq müzakirə olunmaqdadır. Amma ermənilər tərəfində, Ermənistan cəmiyyətində daha çox gözləntilər var və bilirsiniz ki, son 6 ay ərzində erməni cəmiyyətini də baş ağrısına çevrilən bu onların hərbi əsir dedikləri əslində Azərbaycan tərəfinin diversant olaraq qiymətləndirdiyi və məhkəmə önünə çıxarmağa hazırlaşdığı 60-62 nəfər diversant var ki, onlar 10 noyabr müqaviləsindən təqribən 20 gün sonra haradasa dekabr ayında elə 10 noyabr müqaviləsinin şərtlərini pozaraq Azərbaycan sərhədlərinə hücum çəkmiş və 3 Azərbaycan sərhədçisini və bir mülkü şəxsi qətlə etilmiş diversantlardır ki, Azərbaycanın uğurla həyata keçirdiyi antiterror əməliyyatları nəticəsində onlar saxlanılıblar və onlar heç bir halda hərbi əsir sayıla bilməzlər. Amma Ermənistan cəmiyyətində bununla bağlı böyük bir təbliğat var və onu da etiraf eləməliyik ki, Ermənistan cəmiyyəti bu məsələni beynəlxalq səviyyədə kifayət qədər qaldırıb, Fransa, ABŞ və digər bəli, Kanadadan bəli, biz bu qərəzli açıqlamaları görürük, bu barədə söhbətimiz olacaq Lavrovun səfəri öncəsi Azərbaycanın 3 diversantı mən onda qeyd eləmək istəyirəm ki, ölkə başçısı Cənab İlham Əliyevin növbəti dəfə humanist jestinin nəticəsi olaraq 3 erməni diversantın qarşı tərəfə təhvil verilməsi, həm də bu Sergey Lavrovun Bakı səfərində də bu dırnaqarası hərbi əsirlərin geri qaytarılmasına olan
olan Erməni cəmiyyətində ümidləri artırır və eyni zamanda Sergey Lavrovun da Ermənistana xoş jestini də nəzərə alaq. Ötən illərdəki çıxışlarında, açıqlamalarında elə Yerevandakı keçirdiyi briefingdə erməni soyqırımı sözünü ifadə etməsi. Bu da onun bir xarakterindən, şəxsi xarakterindən, bəlkə də milli köklərindən irəli gələn bir məsələdir ki, o hər zaman Ermənistana, erməni cəmiyyətinə daha yaxın münasibət bəsləyir. Bundan başqa, təbii ki, bu 10 noyabr, 11 yanvar müqavilələrində nəzərdə tutulmuş infrastrukturun açılması, nəqliyyat qovşaqlarının açılması, Zəngəzur dəhlizi, bəli və digər məsələlər də var, amma mən əminəm ki, Azərbaycan tərəfinin də Rusiya vasitəsilə qarşı tərəfdən tələb edəcəyi bir çox şeylər var. İlk növbədə 10 noyabr və 11 yanvar müqavilələrinə əməl edilməsi, erməni cəmiyyətində Azərbaycana qarşı bu ksenofob düşmən mövqeyinin azaldılması və bilirsiniz ki, neçə illərdir bu məsələ müzakirə olunur, Qazax rayonunun 7 kəndinin boşaldılması, Azərbaycan təhvil verilməsi ilə bağlı məsələlər. Yəni, Azərbaycan tərəfi bu erməni diversantların təhvil verilməsi qarşılığında çox güman ki, müəyyən məsələləri Rusiya vasitəsilə Ermənistan tərəfinin qarşısında bir tələb olaraq qoyacaq ki, elə bu məsələlər Bakıda Sergey Lavrovla üz-üzə danışılacaq məsələlərdən biridir. Əhməd müəllim, siz nə gözləyirsiniz Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun Bakıya görüş səfərindən və Azərbaycan rəsmilərindən görüşündən? Minnətdaram. Mən ümumiyyətlə deyərdim ki, Azərbaycan-Rusiya, Azərbaycan-Türkiyə, Rusiya-Türkiyə münasibətlərində biz intensiv əlaqələrin olduğu bir dövrü yaşayırıq. Yəni, təxminən səfər öncəsi Lavrovun Yerevan səfər öncəsi Rusiya prezidentinin Türkiyə prezidentinə telefon zəngi də olmuşdu. Və bu onu göstərir ki, ümumiyyətlə, regional proseslərdə dinamika çox aktivdir. Və bu regional proseslərdə dinamika məcbur edir ki, elə bütün bax, bu ölkələr bir-biri ilə sıx əlaqədə olsunlar, bir çox məsələləri müzakirə etsinlər. Yəni, Ukraynada olanlar və bir çox məsələlər göstərir ki, yəni ki, bəzi məsələlərdə əməkdaşlığa ciddi ehtiyac var, bəzi məsələlər yenidən nəzərə alınmalıdır. Amma əlbəttə ki, mən düşünürəm ki, hətta bax, bu intensiv münaqişələr, intensiv proseslər kontekstində belə bu münaqişələrdən irəli gələn məsələlər unudulmur, xüsusilə də texniki məsələlər. Yəni, siz bilirsiniz ki, artıq, demək, 10 noyabr bəyanatının bəndlərinin icra olunması ilə bağlı orada bir çox məsələlər öz həll əksini demək tapıb, həm məsələlərdə həllini tapıb, amma bəzi məsələlər seçki qabağı dövr olduğu üçün Paşinyan onu həllini bir qədər çətin hesab edir və xüsusilə də koridorların açılması ilə bağlı olan məsələlər bunu çox çətin həll edilən bir məsələ hesab edir və ona görə də çalışır ki, imza atdığı bir məsələni sonradan bəli, əlbəttə ki, çətin hesab edir, amma bir qədər əvvəl mən anonsa da qeyd etdim, Paşinyan, yəni bu vaxta qədər çətin hesab edirdisə, hardasa təxribatlarla yayınmaq istəyirdisə bu bəyanatlardan, bu bəyanatların belə deyək, icrasından, amma Lavrovun qarşısında konkret şəkildə yenidən söz verdi, vəd verdi. Bu hansısa bir oyun hesab etmək olarmı? Ha, bu, ümumiyyətlə, yəni bu zamana kimi biz həmişə deyərdik ki, biz danışıqlar prosesinin açıq olmasının tərəfdarıydı. Çünki biz görürük ki, Ermənistan daim o əldə etdiyi məlumatları danışıqlar masasındakı dənə məlumatlar özünə məxsus formada başa düşür və yaxud da ki, səhv interpretasiya edilir. Elə bu zamana kimi gedən bütün danışıqlar prosesinin məzmununu da tam belə deyirlər, o səlis olmayan güzgüdə görür deyirməlisən və ona görə də bir qədər səhv qərarlar qəbul etmişlər, nəticəsində biz gördük və eyni ilə də eyni səhvlərə hal-hazırda da yol verirlər. Onlarla çalışırlar ki, məsələni bir qədər ayrı cür şərhləsinlər, öz maraqlarını uyğun formada şərhləsinlər. Amma mən düşünürəm ki, koridorun açılması və nəqliyyat infrastruktur layihələrinin işə düşməsi bu bir növrəli məsələdir və ona görə də Lavrov artıq gəlib Yerevanda bu məsələni açıq formada dedikdən sonra əlbəttə ki, Yerevan rəhbərliyinə yalnız etiraz etmək bir yer qalmırdı və Yerevanda başa düşürlər ki, Ermənistan rəhbəri kreslosunda oturacaq şəxsi məsələn Lavrov mümkündür ki, bu səfəri həll etsin, çünki bu səfər nəticəsində qənaət gələcəklər ki, Paşinyan nə dərəcədə Rusiya sərf edən adamdır. Yəni bu zamana kimi Paşinyanın nə qədər Amerika
perestimizi vardı, Amerika eşleniğimizi vardı, ama muharebeden sonraki dövrede biz gördük ki Paşinyan demek olarak ki Rusya ne deyipse onu da edip, ona göre de bundan sonra hakimiyette kalması Rusya lazım da lazım değil. Ve bu megamın müeyyen olunması için yani ele Paşinyan mecburdu ki Lavrov'a göstersin ki bak Lavrov ne dediyse ben onu da tekrarlamaya hazırım, onun sözlerini diyebilirim. Yani ki Rusya'nın bir numaralı adamı Ermenistan'da Paşinyan göstermek isteyip ki o özüdür. Ve düşünüyorum ki bu kontekste meseleler yanaşsa biz Paşinyan'ın verdiği beyanatları, dilin yumuşalmasını da görebilirik. Ama burada hususi vurgulamak lazımdır ki bu koridorun açılmasında Rusya hiç de az maraklı değil. Yani Rusya bu koridorun açılmasında maraklıdır. Tekstil maraklı değil ki bu Azerbaycan'la imzalanmış mukavelenin şartıdır. Burada Rusya'nın öz maraklı var. Mesela burasında ki bu demir yolunu hiçbir başka demir yolu regionda əvəz edə bilmir. Bu demir yolu özü müəyyən qədər daha artıq yük taşıma imkanına malikdir. Və belə olan halda məsələn əgər Gürcistandan keçən demir dağ demir yolları olduğu üçün bu ərazilərdən çox yük taşımaq mümkün olmur demir yolu vasitəsilə. Amma Azərbaycan ərazisindən keçən demir yolu düzənliklərdən keçdiyi üçün uğurludur. Və bu demir yolu, yəni bu koridorun işə düşməsilə Zəngəzur koridoru, Süni koridoru, Mehri koridoru, Naxçıvan koridoru, Zəngilan koridoru, yəni bu hamısı müxtəlif adlar verdiyimiz bu koridor işə düşməsilə Rusiya özü də Ermənistana müəyyən bir çıxış əldə edəcəkdir. Və Naxçıvan vasitəsilə də İrana və Türkiyə çıxışlar əldə edəcəkdir. Və bu isə o deməkdir ki, Rusiya yaxın zamanda yaxın şərq ölkələrinə də çıxış əldə edə biləcəkdir. Bu isə hal-hazırda Avropa və Qərb, Amerika tərəfdən hər tərəfdən ciddi baskıya baskalında olan Rusiya için çıxış yoldur. Çünkü Rusiya başa düşür ki, indi şəraitde özünü koruyup saxlamaq için onun mütləq və mütləq yaxın şərq ölkələriyle münasibətlərinin intensiv olması lazımdır. Yəni, bax, bu nəqliyyat koridorunun işe düşməsi Rusiyanın özünə də çox vacib olan bir məqamdır. Ona görə Ermənistan məcbur olub bunu icra edəcəkdir. Və Azərbaycan tərəfi əlbəttə ki, arzulayır ki, bu məsələ icra olunsun və çünki Sovet dövründə bax bu koridor onun mülkiyyətinə aid olub. Yəni Azərbaycan Sovetlər SSR dəmir yollarına aid olan bir həlqə olub və bu o deməkdir ki, bu dəmir yolu tikildikdən sonra, bu infrastruktur layihələri tikildikdən sonra bizim Azərbaycanın avtomatik olaraq ərazilərdəki mülkiyyət hüququ bərpa olmayacaq. Bu isə erməniləri belə deyim də çox psixoz halına salan bir məsələdir ki, yəni ki, bu bunlar bir qədər də qorxuya salıb ki, tarixin bir qədər də dərinliyinə getsələr elə çox şeyləri itirməli olacaq. Zəngəzurda avtomatik olaraq mülkiyyət əldə edirsiniz. Yəni strateji mülkiyyət əldə edirsiniz. Yəni bu dəmir yolu və s. yox, amma koridorla bağlı olan məsələlər hətta indi adaşım burada daha gerçəkləriniz o məsələlərlə bağlı. Və eyni zamanda Əhməd bəy fikirlərinizə əlavə olaraq təbii ki Rusiya üçün yeganə logistik mərkəzdir. Yəni bunun iqtisadi infrastruktur baxımından böyük mənası var, amma digər tərəfdən siyasi mənası da vardı ki, Türkiyə ilə əlaqələrinin daha da möhkəmləndirilməsinə də xidmət edəcəkdir ki, bu da regionda yeni güc birliklərinin, yeni platformanın, altılıq platformasının Azərbaycan-Türkiyə Rusiya birliyinin daha da möhkəmlənməsinə və Qərbin qarşısında yeni bir güc faktorunun yaranmasına səbəb olacaqdır. Və Rusiya xarici İşlər Naziri Sergey Lavrovun Bakıya səfəri öncəsi Azərbaycan müharibə veteranları Rusiya Xarici İşlər Nazirinə Sergey Lavrova rəsmi bir müraciət ünvanlayıb və bundan əvvəl də əslində Rusiyalı veteranlar da eyni tipli müraciəti ünvanlamışdılar. Söhbət faşizm üzərində tarixi qələbən öncəsi 76-cı il dönümü ərəfəsində Xocavənddəki faşist Qaragin Nicdənin abidəsinin sökülməsindən gedir ki, müraciət də elə bununla bağlıydı və artıq müraciətlərin bir nəticəsi var, bu barədə də fikrimi açıqlayacağam və göstəriş hətta Nijdənin heykəlinin sökülməsi ilə bağlı Rusiya sülhməramlarının rəhbəri Rüstəm Muradov tərəfindən artıq verilib və nəticələr var, ilkin nəticələr var və bu da Sergey Lavrovun regiona səfəri çərçivəsində baş tutdu və adaşınız Əhməd müəllimdən sonra sizin də fikirlərinizi almaq istərdim. Əhməd müəllim, Şahidov, buyurun. Bəli, bu
adaşım söylədi Zəngəzur dəhlizi ilə bağlı. Hı. Bu dəhliz təbii ki regionun bütün ölkələrinin maraqlarındadır. Eləcə də Ermənistanın da maraqlarındadır. Çünki Ermənistan ilk dəfə olaraq dəmir yolu xətti ilə həm Rusiya Federasiyası ilə, həm İran İslam Respublikası ilə birləşəcək. Hı. Rusiyanın da burada maraqlar var. Amma ən böyük maraqlar təbii ki Azərbaycan Respublikasına aiddir. Bunun həm iqtisadi, həm siyasi və mənəvi tərəfləri var. İqtisadi baxımından hardasa 1,1 trilyard dollar ümumi daxili məhsul olan Türk dünyası bu Zəngəzur dəhlizi ilə birləşəcək. Azərbaycan Naxçıvan Muxtar Respublikası vasitəsilə Türkiyə və dünyanın Avropa ilə birləşəcək. Bu çox önəmli bir faktordur və bir də bunun bizim üçün tarixi mənəvi yükü var ki, yəni Zəngəzur tarixi Azərbaycan torpağıdır və hələ 100 il bundan əvvəl sadəcə Ermənistana hədiyyə edilmiş bir torpaqdır və ölkə başçısı Canan İlham Əliyevin də dönə-dönə vurğuladığı bir məsələ var ki, Azərbaycanlılar Zəngəzura qayıdacaq. Bu bizim qarşımızda duran ikinci bu Qarabağ münaqişəsinin həllindən sonra ikinci əsas missiyadır. Təbii ki, Sergey Lavrovun regiona səfəri müxtəlif cür müzakirə olunur, müxtəlif aspektlərdən baxılır və onun Yerevanda keçirdiyi briefingdə bu Qarabağ münaqişəsinin həlli ilə bağlı ATƏT-in Minsk qrupunun vasitəçiliyi missiyasının qabartması əslində, belə deyək, Azərbaycanın artıq bağladığı o səhifəni yenidən dirçəltmək, Qarabağ, bu həm də Fransanın da, Rusiyanın da hardasa birgə cəhdləridir ki, bu Qarabağın statusu ilə bağlı, Qarabağın gələcəyi ilə bağlı ATƏT-in Minsk qrupu vasitəsilə yeni bir canlanma yaratsın. Amma Azərbaycan dəfələrlə bildirib ki, Qarabağ münaqişəsi, keçmiş Dağlıq Qarabağ münaqişəsi artıq bitib, Qarabağın statusu deyə bir məsələ artıq gündəmdə deyil. Qarabağ Azərbaycan Respublikasının ərazisidir və bir mənalı şəkildə də bunu qəbul edir. Artıq bu baxımdan heç bir vasitəçi missiyaya gərək qalmır. Yəni ATƏT-in Minsk qrupu adlı bir formatın hansısa bir təşəbbüslərlə Bakıya və ya Yerevana üz tutmasına gərək qalmır. Bəlkə də ermənilər üçün müəyyən əhəmiyyəti var, amma rəsmi Bakı üçün bunun heç bir əhəmiyyəti qalmayıb. İlk növbədə ona görə ki, bu vasitəçilik missiyasının iki üzvü, konkret olaraq ABŞ və Fransa 44 günlük savaş dönəmində heç də vasitəçi adına, formatına uyğun olmayan davranış sərgilədilər və birbaşa və dolayısıyla Ermənistan işğalçı siyasətinin yanında dayandılar. Fransa daha kəskin şəkildə bu işğala dəstək verdi və bugün də dəstək verməkdədir. Bunun bir məqsədi həm ermənilərlə Fransa arasında tarixi bağlılıqdırsa, ikinci bir məqsədi Fransanın özünə tarixi bir rəqib kimi gördüyü Türkiyənin Cənubi Qafqazda güclənməsidir. Çünki 44 günlük savaşın belə deyək, Azərbaycanın qələbəsi ilə yekunlaşmasında və ondan sonraki prosesdə Türkiyənin çox böyük rolu var. Heç də təsadüfü deyil ki, Əhməd Əlili də bildirdi ki, Lavrovun Yerevan səfəri ön günlərində, elə bəlkə də həmin saatlarda Rusiya Federasiyasının prezidenti Vladimir Putinin təşəbbüsü ilə Türkiyə prezidenti Rəcəb Tayyip Ərdoğan arasında bir telefon bağlantısı oldu və bu telefon görüşü zamanı onlar Ağdamda yerləşən Rus-Türk ortaq monitoring mərkəzinin fəaliyyəti və Qarabağdakı sülh yaratma missiyasının mexanizmlərini müzakirə edilər. Bu həm də onu göstərir ki, regionda söz sahibi olan həlledici ölkələrdən biri təkcə Rusiya deyil, eyni zamanda Türkiyədir ki, bu da Türkiyənin əzəli rəqibi olan Fransanı, ABŞ-ı narahat etməyə bilməz. Ona görə onlar erməniləri, belə deyək, həvəsləndirmək, erməniləri şirinlikləndirmək və necəsə ATƏT-in Minsk qrupu formatını canlandırmaqla yenidən belə deyək də, yəni suları bulandırmağa çalışırlar. Amma Azərbaycanın bu məsələdə mövqeyi bir mənalıdır. Hətta bir neçə bundan əvvəl xatırlayırsınız, ATƏT-in Minsk qrupunun həm sədrləri Bakıya səfər edəndə Azərbaycan prezidenti cənab İlham Əliyev çox açıq şəkildə bildirdi ki, mən sizi dəvət eləməmişəm, siz gəlmisiniz, buyurun təşəbbüsləri bizi verin, nə təşəbbüs verə bilərsiniz ki, artıq münaqişə bitib, Azərbaycan öz ərazi bütövlüyünü bərpa edib. Ona görə bugün o həmin həm sədrlər düşünüb, daşınıb, müxtəlif bəhanələr, erməni və Azərbaycan cəmiyyətlərinin birgə yaşayışı və bu kimi bəhanələr adı altında yenidən öz fəaliyyətlərini canlandırmağa çalışırlar ki,
Bununla da Azərbaycandan belediye heç nə müsbət cavab ala bilməyəcəklər. Azərbaycan artıq bu münaqişəni həll edib. Hazırda yeganə tərəflər Rusiya və Türkiyədir ki, məhz bu iki ölkənin vasitəçiliyi ilə bölgədə az öncə qeyd etdiyimiz kimi infrastrukturun genişlənməsi, nəqliyyat qovşaqlarının açılması, iqtisadi mexanizmlərin yaradılması və nəticədə eyni zamanda ərazilərin minadan təmizlənməsi və azərbaycanlı məcbur köçkünlərin Qarabağa qayıtması və gələcəkdə iki icmanın, belə deyək, iki xalqın birlikdə yaşayış mexanizmlərini həyata keçirmək. Əsas qarşımızda duran məsələ bundan ibarətdir və eyni zamanda Sergey Lavrovun Bakıda səfəri zamanı Azərbaycanın irəli sürə biləcəyi, yəni mən əminəm ki, Azərbaycan bu məsələni bir daha qaldıracaq. Bu məsələlərdən biri də minalanmış ərazilərin xəritələrinin verilməsidir. Çünki son 6 ayda Azərbaycanda son 30 təqribən hadisə baş verib, mina partlayışı zamanı 50-yə yaxın hərbçimiz və mülki vətəndaşımız həyatını itirib, yaralananlar var. Bu Azərbaycan üçün çox önəmli məsələdir. Və bu xəritələr çox güman ki Ermənistan tərəfindədir və Rus hökmranlarında da bu xəritələr olmamış deyil. Çünki fikir verirsinizsə son 6 ay ərzində sadəcə 1-2 hadisə baş verib ki Rus hökmranlısı minaya düşüb həyatını itirib və erməni hərbçiləri həlak olublar bu mina, amma Azərbaycanda 50 nəfər. Çünki onlarda xəritə var. Bunu da belə deyək də bu danışıqlarda Azərbaycana təzyiq vasitəsi kimi istifadə etməyə çalışırlar. Çox güman ki Azərbaycan tərəfi də bu diversantlar məsələsində indi 3 nəfəri Azərbaycan tərəfi qaytardı. Bu məsələdə də Azərbaycanın belə deyək tələb olaraq Rusiya qarşısında və Rusiya vasitəsilə Ermənistan qarşısında qoya biləcəyi tələblərdən biri də minalanmış ərazilərin xəritələrinin Azərbaycana verilməsidir. Çünki bu açıq şəkildə bir müharibə cinayətidir. Bəli, terror siyasətinin davamıdır və sözünüzə qüvvət. Bir qədər öncə mən qeyd etdim, amma sualıma hələ ki cavab almadım Əhməd müəllim və ona görə də sizinlə davam etdirəcəyim. Artıq Qaragin Necdənin abidəsinin, Xocavənddəki abidəsinin sökülməsinə qərar verilib Rusiyalı sülməramların rəhbəri Rüstəm Muradov tərəfindən və bu artıq o deməkdir ki, Rusiyalı sülməramlar Rusiya tərəfi Ermənistanın kifayət qədər təzyiq vasitələri var və bunu etməyi bacarır. Belə olan təqdirdə adaşınız Əhməd müəllim qeyd etdiyi minalı xəritələrin belə deyək minalı ərazilərin xəritələrini niyə Azərbaycanın tərəfinə təhvil verilməsinə dair təzyiqlərini görmürük? Mən düşünürəm ki, biz bəlkə də bu sualın cavabını Lavrov Bakı səfərinə sonra danışsa daha düzgün olardı. Bəlkə bu xəritələr gəldi. Yəni əsas məsələ də yəni əsas müzakirə mövzularından ola biləcək. Əsas müzakirə mövzularından biri mümkündür ki, o olsun. Amma Qaragin Necdəyə ilə bağlı olan məqamlar özü çox maraqlıdır. Onun baxımından ki, bu Rusiya və erməni narrativlərinin qarşı-qarşıya gəldikləri məqamdır. Yəni, əgər Rusiya sülh məramları və digərləri bu Ermənistanı, bu abdəni orada söktürməyə məcbur edirlərsə, bu o deməkdir ki, Ermənistanda dərin şurda o Rusiyaya qarşı olan məsələlər, yenidən mənim negativ məsələlər mənim qədər kəskin formada özünü göstərəcəkdir və mən düşünürəm ki, bir müddətdən sonra orada sülh məramlarla olan o gərginlik özünü göstərəcəkdir. Yəni, bu addım özü elə Dağlı Qarabağ ermənilər və Rusiya sülh məramları arasında bir müddətdən sonra ziddiyyətə aparıb çıxara biləcək bir məqam olmalıdır və biz Azərbaycanda bu məsələni izləsək daha dərindən mən düşünürəm ki, biz yəni bu Azərbaycan Ermənistan, Dağlı Qarabağ ermənilərinin Azərbaycan cəmiyyətinə inteqrasiyası məsələsində çox mühüm rol oynaya bilər. O ki qaldı, yəni minalarla bağlı dedim, amma minalarla bağlı xəritələr məsələsi hətta o minalar qaytarılsa belə biz bilirik ki, biz çox da, yəni nə dərəcə inanacaq o məsələ, o özü bir vacib məqamdır ki, yəni biz tam inanacaq bu məsələyə. Mən düşünürəm ki, biz özümüz hətta o mina xəritələri aldıqdan sonra belə onları yoxlayacaq. Amma ən azından məsələ, elə Rusiyalı sülməramlar bunun yoxlama prosesində iştirak edə bilərlər, bəli. Burada əsas məqamlar ibarətdir ki, bu xəritələri aldıqdan sonra artıq biz Qarabağa investorları daha asan cəlb edə biləcəyik, çünki hamı göstərə biləcəyik ki, xəritələr bizim əlimizdə var. Biz bu ərazilərdə təhlükəsizliyi tam təmin edə bilirik. Yəni, hər hansı bir investorun bura gəlməsi üçün problem yoxdur.
Ama elbette ki özümüz de yani ki bu haritalar oldu olmadı mühim işler görəcəyik. Yani ki bu haritalar ora investorların cəlb olunması üçün digər beynəlxalq təşkilatların nümayəndələrinin Azərbaycana lazım olan beynəlxalq təşkilatların nümayəndələrinin ora cəlb olunması üçün çox vacib komponentdir. Və düşünürəm ki elə bəzən də Azərbaycana bu haritalar təqdim olunmursa bu o deməkdir ki Azərbaycanın orada gördüyü işləri bir qədər yubatmaq istəyirlər, bir qədər ləngitmək istəyirlər. Ona görə də hal-hazırda o haritalar məsələsindən su istifadə edirlər. Amma mən yenə deyirəm, mən əminəm ki Lavrovun Bakıya səfərindən sonra bu məsələ ilə bağlı biz daha geniş danışa bilərik. Çünki mən əminəm ki o 3 erməni əsirinin Lavrovun səfər öncəsi Yerevana qaytarılması ilə Lavrova müəyyən qədər əlinə səbəb əsas verdi ki, desin ki baxın, yəni müəyyən addımlar var. Siz müəyyən işlər görmüşsünüz. Əvəzində Azərbaycanlılar verdi. Daha artıq edin ki daha artıq sayda əsirlərinizi ala bilərsiniz. Ona görə düşünürəm ki, bax bu kontekstdə daha artığını etmək dedikdə bu məsələlərin içərisində elə mina xəritələrinin Azərbaycana verilməsi də vardır. Və diversantlar məsələsinə toxunacağıq, amma Sergey Lavrovun bu görüşündə İskəndər M raketi ilə bağlı biz cavabı gözləyə bilərikmi? Yəni həmin cavab artıq gələ bilərmi Sergey Lavrov vasitəsilə? Çünki Azərbaycan tərəfi rəsmi olaraq, qeyri-rəsmi olaraq bütün jurnalist ordusu, qeyri-hökumət təşkilatları səviyyəsində, bütün dövlət qurumları səviyyəsində müraciət olunmuşdu ki, Şuşadan tapılan İskəndər M raketinin qalıqları barədə belə deyək, Rusiya tərəfindən Azərbaycan cavab gəlməyib konkret. Buyurun, təbii bu Azərbaycanla Rusiya arasında müzakirə olunacaq məsələlərdən biri də İskəndər M raketinin qalıqlarının Şuşada tapılmasıdır ki, bu ilə bağlı Azərbaycan ən yüksək səviyyədə ölkə başçısı Cənab İlham Əliyev səviyyəsində Rusiya tərəfinə həm prinsipial olaraq bəli, prinsipial bir şərt qoydu ki, əgər satışı və ixracı qadağan olan İskəndər M raketinin Ermənistanın əlinə necə düşməsi və müharibənin son günündə Azərbaycan tərəfinə atılmasının bir səbəbi olsun. Bunu Azərbaycan Müdafiə Naziri də bütün foto və video sübutlarla Rusiya tərəfinə məlumat ötürüb və Azərbaycan prezidenti də Rusiya prezidenti ilə bu məsələni danışıb və Azərbaycan bu dəqiqə bu məsələ ilə bağlı bir cavab gözləyir. Çünki mən düşünürəm ki, Rusiya belə müəyyən bir hardasa çıxılmaz vəziyyətdədir. Çünki heç bir səbəb, heç bir bəhanə bu gerçəkliyi kölgədə qoya bilməz. Fakt odur ki, İskəndər M raketlərinin qalıqları Şuşada tapılıb. Bu məsələ üzərində də təbii ki, Sergey Lavrovun Bakı səfəri zamanı müəyyən fikir mübadiləsi, Rusiyanın bəlkə də üzrxahlıq və ya müəyyən bəhanələrlə maskalanmış bir izahatı səslənə bilər. Düşünürəm ki, bu məsələ də müzakirə olunacaq Bakı səfəri zamanı. Və digər məsələ, siz az öncə sual verdiniz Qaregin Nijde ilə bağlı. Ümumiyyətlə, Nijde fəlsəfəsi, Nijdenin belə deyək, Nijde ideologiyası, faşizm ideologiyası Ermənistanda ermənilərin bir millət olaraq ayaqda durma səbəblərindən biridir. Yəni bugün erməni cəmiyyətini hansı səbəblər belə deyək, dırnaq arası yaşadır? Böyük Ermənistan, dənizdən dənizə Ermənistan, dırnaq arası erməni soyqırımı və təbii ki, bu qonşularına ərazi iddiaları irəli sürmək və eyni zamanda Qaregin Nijdenin belə deyək də erməni xalqına, erməni gənclərinə buraxdığı vəsiyyətlər. Bugün Yerevanın mərkəzində 6 metrlik hündürlükdə dikilən bir Qaregin Nijde heykəli var və bu heykəlin bir büst formasında da Xocavənddə illər öncə inşa edilib. Və məhz Rus 9 may öncəsi Rus söhməramlarının komandanı Rüstəm Muradovun göstərici ilə bu abidənin sökülməsi əslində Rusiyanın belə deyək Rusiya ilə Qarabağ erməniləri, ümumiyyətlə erməni cəmiyyəti arasında bir qədər soyuqluq yaradacaq. Çünki Nijde fəlsəfəsi, yenə deyirəm, Nijde ideologiyası, faşizm ideologiyası erməni cəmiyyətində kök salıb və Qarabağ müharibəsində məğlub olan erməni cəmiyyətində növbəti zərbədə bu Nijde heykəlinin büstünün sökülməsi ilə bağlı. Amma biz burada dayanmamalıyıq. Çünki zaten bu Xocavənd Qarabağda yerləşir və Azərbaycan ərazisi sayılır. Əsas məsələ
məsələ ümumiyyətlə erməni cəmiyyətində necdə təbliğatını, faşizm təbliğatını dayandırmaq, kökünü qazımaq və Yerevandakı o Qaregin Nijdənin heykəlinin sökülməsindən bağlı Rusiya tərəfinin daha prinsipi adımlar atılmasına nail olmaqdır deyə düşünürəm. Bu məsələni də Sergey Lavrovun Bakı səfəri öncəsi Azərbaycan tərəfinin müzakirə edəcəyini düşünmək olar. Amma istənilən halda bu minaların ərazilərin xəritəsi Ermənistanda kök salmaqda və dərinləşməkdə olan anti-Azərbaycan meyllərinin azaldılması, buna Rusiyada belə deyək anti-Türk meyllərinin hətta azaldılması anti-Türk, zaten ermənilər Azərbaycanla Türkiyəyə ilə hamımıza bir Türk deyə müraciət edirlər. Ermənistanda anti-Türk meyllərinin azalmasında Rusiyanın da verə biləcəyi töhfələr müzakirə oluna bilər və digər məsələ təbii ki İskəndər M raketləridir ki bu məsələdə Rusiyanın izahatı hələ də gözlənilir, çünki 1 aprel tarixində iki ölkə başçılarının telefon danışığından sonra hələ də bununla bağlı Rusiyada bir prinsipial qəti cavab yoxdur. Əksinə Azərbaycanı ünvanına indi rəsmi də olmasa Rusiya mediasında müəyyən manipulyasiya edici Azərbaycanın güya bu İskəndər M-lə bağlı saxtakarlığa əl atdığı ilə bağlı əsassız və qərəzli məlumatlar var ki, bu da ölkə başçı Can İlham Əliyevin ötən müsahibələrində dediyi kimi mərkəzli bu İskəndər M-lə bağlı saxtakarlığa əl atdığı ilə bağlı əsassız və qərəzli məlumatlar var ki, bu da ölkə başçı Can İlham Əliyevin ötən müsahibələrində dediyi kimi mərkəzli şəkildə həyata keçirildiyindən onu deməyə əsas verir ki, Rusiyanın belə deyə rəsmi dairələri tərəfindən idarə olunan bir təbliğatdır. İstənilən halda Rusiya bu məsələ ilə bağlı Azərbaycana bir rəsmi cavab verməlidir və ya bu məsələnin siyasi danışıqlar yolu ilə hansısa yolla kapatılması üçün Rusiya tərəfindən hər hansı bir addımlar atılmalıdır ki, bu da Azərbaycanın bölgədə milli maraqlarına xidmət edəcək müəyyən şərtlərin həyata keçirilməsi ilə bağlı ola bilər ki, bu da yenə deyirəm, o Rus sülh məramlarının nəzarət etdiyi ərazilərinin müəyyən qisminin boşaldılması və ya digər Qazax rayonunun 7 kəndi və digər məsələlərlə bağlı ola bilər ki, yəni ən azı Azərbaycan bu məsələdə çox israr etməsin ki, yəni bu məsələdə Rusiyadan, yəni belə deyək, top hal-hazırda Rusiya tərəfdədir, Rusiyanın atacağı addımları. Biz gözləməliyik. Və siz bayaq qeyd etdiyiniz kimi ki, mütləq şəkildə İskəndər M-lə bağlı məsələlər olur və çox gülünc heç bir əsası və belə olan məqamda da sual ortaya çıxır ki, lap Suriyaya bu necə gedib çıxıb? Yəni İskəndər M kəskin şəkildə satışı qadağan olunan bir silah Suriyanın özünə necə gedib çıxıb? Bu da məsələ aydındır. Və bir qədər öncə diversantlarla bağlı məsələdə müzakirə olundu. Burada da biz Qərbin çox qərəzli, ikili standartlara, ədalətsiz belə deyək bəyanatlara söykənən bir mövqeyini gördük və Azərbaycan Xarici İşlər Nazirliyinin tutarlı bir cavabı var və mən icazənizlə Azərbaycan Xarici İşlər Nazirliyinin yaydığı bəyanatı oxuyardım Fransa və Kanadaya cavab olaraq və Fransa və Kanada Xarici İşlər Nazirliklərinin rəsmi Twitter səhifələrində Azərbaycan tərəfindən 3 erməni əsirinin azadlığa buraxılması müsbət addım kimi qiymətləndirilir və digər erməni əsirlərin də azad olunmasına dair çağırış edilir və Azərbaycan Xarici İşlər Nazirliyi bu çağırışa cavab olaraq yaydığı bəyanatında bildirir ki, xatırlatmaq istərdik ki, bu Azərbaycan tərəfindən edilən ilk humanist addım deyil. Ölkəmiz hətta hərbi əməliyyatlar davam etdiyi zaman erməni əsirləri qarşı tərəfə təhvil vermişdi. Hərbi əməliyyatlar dayandıqdan sonra da tərəfimizdən 70-dən çox erməni əsir qarşı tərəfə qaytarılıb. Bunun qarşılığında isə Ermənistan çox çətinliklə əldə olunmuş kövrək sülhə zərbə vuraraq əməliyyatlar dayandırıldıqdan demək olar ki 20 gün sonra Azərbaycan ərazilərinə öz hərbiçilərini yeritmişdi. Bu hərbiçilərin törətdiyi terror aktı nəticəsində 4 Azərbaycanlı hərbiçi həlak olub, bir nəfər mülki şəxs isə yaralanıb. Hər iki ölkənin xarici siyasət qurumunun diqqətinə çatdırırıq ki, Ermənistan tərəfi hələ də beynəlxalq humanitar hüquq öhdəliklərini, eləcə də üç tərəfli bəyanatlarla üzərinə götürdüyü öhdəlikləri yerinə yetirmir. Yəqin ki, Ermənistanın 1991-1994-cü illərdəki müharibə zamanı itkin düşmüş 4000-ə
yaxın Azərbaycanlı barədə məlumatı bugünə dək verməməsi, habelə azad olunmuş ərazilərdə kütləvi şəkildə bastırılmış minaların xəritələrini təqdim etməkdən imtina etməsi barədə hər iki ölkənin məlumatı var. Fransa və Kanada Xarici İşlər Nazirlikləri məsələyə bir tərəfli deyil, obyektiv yanaşma nümayiş etdirmək istəyirsə, o zaman Ermənistana çağırış edərək beynəlxalq humanitar hüquq öhdəliklərinə riayət etməsini, bölgədə dayanıqlı sülhə əngəl olan fəaliyyət və əməllərdən çəkinməsini tələb edirlər. Əks təqdirdə bu Azərbaycan cəmiyyətində hər iki ölkəyə olan etimada ciddi zərbə vuracaq. Statın sonu. Bu Azərbaycan Xarici İşlər Nazirliyinin yaydığı bəyanat idi və sual olunur ki, niyə Azərbaycandan diversantların qaytarılmasını tələb edən Ermənistan xalqımıza qarşı törətdiyi saysız hesabsız terror aktlarına cavab vermir və bu işdə beynəlxalq təşkilatlar hara baxır? Buyurun, Əhməd Əlili. Məzərim, mən ilk evi deyənim ki, Əhməd Bəm Şahidovun o İskəndəriyyə ilə bağlı dediklərinin fikrini ardın getirmək istərdim. Yəni, bəli, burada, sonra da beynəlxalq təşkilatların qərəzi mövcudur. Mən burada bir vacib məqam deyim ki, yəni ki, bu kim atıb Ermənistana bu raketlər nədir gedib çıxıb və s. Bunlar hamısı ritorik suallardır. Hətta bizdə sıravi insanlar belə məsələnin bağlı öz aralarında müzakirə edərkən cavab bilirlər və bir çox versiyalarda müzakirə edirlər məsələ ilə bağlı. Ona görə də mən düşünürəm ki, o sual necə gəlib, kim gəlib, bu çox ritorik sualdır. Hamı bəllidir. Hamı müəyyən bir izah edici versiyası vardır. Burada siz məqam odur ki, yəni ki, bizə əvəzində nə veriləcək? Yəni, bəlli olundan sonra ki, müəyyən məqamlar açıq etraf olmandan sonra. Bu, əlbəttə ki, burada yəni, məsəs məqsədən ibarətdir ki, Ermənistana ordu quruculuğunda kömək etmək istəyən bir sıra ölkələr vardır ki, onların səylərini biz sıfıra indirmək istəyirik. Biz göstərmək istəyirik ki, raketin ola verilməsində, atılmasında maraqlısınızsa, demək siz maraqlı tərəfsiniz. Əgər Türkiyənin maraqlı tərəfi elan edib müəyyən qədər imkanları məhdudlaşdırırıqsa, niyə digər ölkələr də informada işarələyib, onların müəyyən qədərlə Türkiyənin statusa, yəni ya Türkiyənin funksiyaları artırılmalıdır, yəni ki, azaldırmalıdır. Başqa bir məqam isə burada Qarabağın özündə baş verən proseslərlə bağlıdır ki, bu onu göstərir ki, yəni ki, o sülh məramlılar bəzi funksiyaları tam icra etməyə qadirdilərmi? Əgər deyildiyi ki, müəyyən bir rüşvət faktoru da vardırsa, raketlər ilə bilə gətiribsə, bu deməkdir ki, müəyyən qrup hərbçilər öz funksiyaları düzgün icra edə bilmirlər. Bu isə Azərbaycanın əlində bir səbəbdir ki, desin ki, baxın, bu sülh məramlılar və digərlər üzərində əlavə nəzarət mexanizmi etmək lazımdır. Yəni, ona görə İskəndər M raketlərlə bağlı, yəni bir daha deyirəm. Əməl, əlavə nəzarət Türkiyə, Rusiya, birgə monitoring mərkəzi də var. Yəni, əgər onu nəzərdə. Burada yerdə Türkiyə əskərlərinin, necə deyərlər, batinkasının olması məsələsini hal-hazırda söhbət edir. Yəni ki, bu özü çox vacib məsələdir. Yəni ki, bax, bu proseslərin ardı necə gəlir. Yəni, ona görə də Lavrov bizə gəlib nəsə cavab verəcək, biz bununla maraqlı deyilib. Cavab bilirik artıq. Lavrov gəlib əvəzində bizə nə verəcək? Ona görə də Lavrov bu səfəri o cəhətdən maraqlıdır. Gözləyək. Mən əminəm ki, hətta mümkündür ki, bəyən qərarlar gəlinsin, amma biz nəticəsini daha sonra biləcəyik. Amma bu cəhətdən çox vacib məqamdır. O ki, aldı, verilən bəyanatlara, mən burada xüsusi vurulamaq istəyirəm ki, Ermənistan diasporası hal-hazırda çox histerik vəziyyətdədir. Və diaspora bir çox beynəlxalq təşkilatlarda, bir çox xaricilər nazirliyi, ölkənin xaricilər nazirliyi qarşısında məsələni ardıcıl olaraq saxlayır və yenə təkrar etmək, bu açar sözdür. Ermənistan diaspora ilə histerik vəziyyətdədirlər. Bu bir mənalıdır. Səbəblər çoxdur. Səbəblər çoxdur. Yəni, əlbəttə ki, bu... Bəli, səbəblər çoxdur. 9-7-ci düzəliş məsələsi var burada. Ardıcan cənab prezidenti olan zəngdəki açıqlamalar var regionda Azərbaycanlı mövqeyi ilə bağlı bir sıra. Bəli. Bu kontekstdə məsələ yanaşırıqsa biz nəzər almalıyıq ki, bu cür məsələlər bəlkə də olacaq, çünki məsələn daim diqqətdə saxlayırlar və ermənilər hal-hazırda erməni diasporası belə bir argumentdən istifadə edir ki, dünya 1915-ci ildə gözünü yumdu, bizi qətl etdilər, belə bir argument deyirlər və indi də eyni formada bizə dəstək vermədilər. Eyni formada 2020-ci ilin may ayında oldu. Yəni, bunun müxtəlif reaksiyaları vermək olar, amma bu argumentdən istifadə edirlər bir çox beynəlxalq təşkilatlar qarşısında və elə bir müddət əvvəl ABŞ-da da elə o soyqırım sözünün istifadə olunmasında da, yəni ki, bax, bu fəaliyyətin nəticəsidir. Amma nə oldu?
Eğer ABŞ timsalında olan misallara baksanız, biz həmin dördü ilə sizin efirdə müzakirə edirdik. Bəli. Biz yada saldıq ki, ABŞ'dan əvvəl eyni oxşar məsələlər olub İtaliyada, Almanyada, Fransanın özündə, Rusiyanın özündə olub. Və bir müddətdən sonra məsələ o siyasi tanım olduqdan sonra hüquqi tanıma mərhəsindən keçən kimi heçə inir, sıfıra inir və ümumiyyətlə sıradan çıxır bu məsələ. Biz de prognozlaştırdık, eyni formada ABŞ'da olacak. ABŞ'da da eyni formada oldu ama daha artık oldu. Ermeniler gözlemediği halde, Ermeni diaspora gözlemediği halde 97. düzeliş təxir salma müddəti bir ildə artırıldı. Yəni bu hər il olunan məsələdir. Yəni bu cəhətdən burada hər hansısa bir fövqəladə təbii bir şey yoxdur. Fövqəladə təbii məsələ ondan ibarətdir ki, 97. düzəliş məhz ona görə edilmişdi ki, Azərbaycan hər hansısa bir hərbi əməliyyata başlamasın. Ona görə düşünülürdü ki, 2020-ci il münaqişə tarixi qovuşduğu üçün münaqişədə Azərbaycan tərəfi hər dən istifadə etdiyi üçün bu avtomatik olaraq istifadə olunmalıdır və bu il fərqli olmalı. Amma fərqli olmadı. Onu fərqli təbii edən də odur ki, bu il bu qərar qəbul olunmadı. Yəni müharibədən sonraki dövr ərzində və hal-hazırda əgər Ermənistanda Amerika çox sağ ol o soyqırım sözünü istifadəndən sonra çox sağ ol sözünü istifadə edən insan, iki insan varsa, hal-hazırda Amerika ilə bağlı neqativ şərhli insanların sayı 10'dur demək olar, yəni müqayisəni edərkən. Ona görə də, bax, bu məsələlərlə da bağlı indi bu ölkələrdəki bəyanatlar səsləndirilir. Bir müddətdən sonra Azərbaycanla bağlı elə adımlar atılır, elə işlər görülür ki, yenə edirəm də, bu dövrdə elə onlara minnətdarlıq bildirən ermənilərə sayı 2'dirsə, mən əmin edirəm ki, bir müddətdən sonra Azərbaycanın diplomatiyası, Azərbaycanla münasibətlər o əlaqələr ilə bir səviyyə gətirib çıxaracaqdır ki, həmin ölkələrin arxasıyla danışan ermənilərin sayı 10 olacaqdır. Ona görə də yəni bir çox proseslərlə müəyyən qədər öz inkişaf axarına buraxmaq lazımdır ki, o özü müəyyən bir məntiqi nəticəsinə gəlsin və unutmaq lazım deyil ki, Ermənistan diaspora informasiya işində daha aktivdir. Azərbaycan daim real gücün sahibi olub. Yəni hard power'ın sahibi Azərbaycan olub. Soft power'ın aktiv istifadəçisi Ermənistan olub. Ona görə də bax bu indiki dövrdə hazırda biz o müəyyən müharibədən sonraki o öz informasiya həyatımızda və müvafiq düzəlişlər etməklə o Ermənistan, Erməni diasporunun ayrı-ayrı ölkələrdəki təsir imkanlarını da çox uğurla neytrallaşdıra biləcəyik. Yəni düşünürəm ki bu istiqamətdə əsas işi ordu artıq görüb. Və siz qeyd etdiniz ki, maraqlı tərəfi odur ki, Lavrov Bakıya nə gətirəcək, Lavrov Azərbaycana nə verəcək bu gəlişi ilə və həmkarınıza, hörmətli həmkarınıza Əhməd Şahidova ünvanlamaq istərdim bu sualı və Lavrovun Azərbaycana gətirəcəyi müzakirə olan məsələlərdən biri də ola bilərmi ki, Amerika Birləşmiş Ştatları və Rusiya prezidentlərinin ki, nəzərdə tutulan iyun ayında idi, səhv etmirəmsə, görüşünün Bakıda keçirilməsi məsələsi də müzakirə olunsun. Ümumiyyətcə bu görüşün Bakı də keçirilməsi mümkündürmü? Yəni buna tarixi əsaslar varmı? Əsaslansaq ki, NATO, Rusiya hərbi belə deyək rütbəli şəxslərin çox belə deyək məşhur görüşləri Azərbaycanda keçirilmişdi və bu görüşün keçirilməsi üçün Azərbaycan təsadüfi seçilməmişdi və yenə də o məqam yetişibmi? Və sonra sizdən də bu suala cavab alacağam hər ikinizdən. Çox çox mühüm məsələdir. Mən ilk öncə az öncəki sualınıza bir qısa şərh vermək istəyirəm. Bu diversantlar, əsir və girovlar məsələsində beynəlxalq səviyyədə ikili standartlar. Təbii ki, biz bir qədər mənə yaxın mövzudur. Çünki 2014-cü ildən bəri Azərbaycanlı mülki girovlar Dilqəm Əsgərov və Şahbaz Quliyevlə bağlı biz ən müxtəlif beynəlxalq platformalarda, ATƏT, Avropa Şurası, hətta BMT-nin Cenevrə ofisində də məsələ qaldırmışdıq. Nə qədər dünya ictimaiyyətinin diqqətini cəlb eləsək də bu məsələyə, o beynəlxalq platformalarda onların üzünə bunu desək də, hətta Dilqəm Əsgərovun oğlunu ATƏT-ə Varşava toplantısına aparıb orada zərər çəkmiş bir ailənin nümayəndəsi olaraq danışdırsaq da heç vaxt nə Fransa, nə Kanada, nə digər o ölkələr bu məsələdə heç bir bəyanat, açıqlama verməyiblər. Bəli, xatırlayır o məsələni. Xarici İşlər Nazirliyimizin açıqlaması da çox doğru yerindədir ki, bu ikili standartlardır. 1991-ci il, birinci Qarabağ müharibəsi deyək. Birinci Qarabağ müharibəsində Azərbaycan tərəfində rəsmi olaraq 3888 nəfər əsir itkin düşmüş, girov götürmüş vətəndaşlar oldu ki, Azərbaycan tərəfi onların ailə üzvləri DNA testləri, saç, qan nümunələrini götürdü və bununla bağlı beynəlxalq təşkilatlara dəfələrlə müraciət eləsək də Ermənistan beynəlxalq missiyanın o zaman işğal altında olan Qarabağ torpaqlarına və Ermənistana buraxılmasına icazə vermədi və işğaldan qurtarılan torpaqlarda, Kəlbəcərdə bu yaxınlarda bilirsiniz, toplu bir məzarlıq aşkar edildi Azərbaycanlı hərbçilər tərəfindən. Onlar həmin o 3888 itkin düşmüş Azərbaycanlıların cəsədləri
bilirdi ki, onların müəyyən hissəsi çox güman ki sağdır bu dəqiqə. Yəni bu Ermənis, bu girov məsələsində, əsir məsələsində dünya təşkilatlarının, beynəlxalq təşkilatlarının ikili standartının bir təzahürüdür. O ki qaldı Bakıda ABŞ və Rusiya liderlərinin görüşü. Təbii ki bu mümkündür. Azərbaycanın bu sahədə çox geniş təcrübəsi var. Sizin də qeyd elədiyiniz kimi NATO və Rusiya baş qərargah rəislərinin Bakıda dəfələrlə görüşməsi, ümumiyyətlə münaqişə tərəfləri olan ölkələrin nümayəndələrinin görüş üçün məhz hər ikisinin Bakını seçməsi çox önəmlidir. Bu da Bakının illərdir balanslı siyasət yeritməsi, həm region ölkələri ilə, həm dünya ölkələri ilə, həm də iqtisadi, siyasi, strateji bir coğrafiyada yerləşməsi Bakının əhəmiyyətini artırır. Azərbaycan və onun paytaxtı nadir ölkələrdəndir ki, bir-biri ilə münaqişə, hətta müharibə şəraitində olan tərəflər Bakıda görüşməyi özləri üçün daha təhlükəsiz görürlər ki, və bu baxımdan da Joe Biden'ın Novruz bayramında Azərbaycan prezidenti Cənab İlham Əliyevə zəng eləməsi, daha sonra dövlət katibi Antony Blinken'in Azərbaycan prezidentinə zəng eləməsi və qarşılıqlı inam etimad məsələlərinin müzakirə olması, digər tərəfdən də Rusiya ilə Azərbaycan arasında uzun illərdir strateji tərəfdaşlıq, dostluq, qonşuluq münasibətləri, onu deməyə əsas verir ki, həm Rusiya tərəfi, həm də ABŞ Joe Biden və Vladimir Putin'in gözlənilən səfərinin məhz Azərbaycanda, Bakıda gerçəkləşməsinə razıdırlar. Təbii ki, Azərbaycan da hər zaman qonaqpərvər və sülhsevər bir ölkə kimi bu görüşün yüksək səviyyədə, təhlükəsiz və xoş notlarla təşkil olmasında əlindən gələn və xüsusilə də artıq təhlükəsizlik təmin olunub, çünki Qarabağ münaqişəsi artıq həll olunub və sizin də Əhməd müəllim qısaca fikirlərinizi bu barədə, görüş barədə. Məlim, Azərbaycanın bu sahədə böyük təcrübəsi vardır ki, o məhz ərazicə bu hərbi gücü böyük olan ölkələr arasında mediatorluq etmək barəsində mən deyərdim, Azərbaycan diplomatiyası bu sahədə ixtisaslaşıb. Elə Türkiyə-Rusiya münasibətlərində gərginlik olarkən həmişə Azərbaycan Türkiyənin bir çox keçmiş pasovet məkanında olan ölkələrlə münasibətinin qurulmasında. Bir müddət əvvəl isə Bəmul Dünya Mediyası yazdı ki, elə Türkiyə-İsrail münasibətlərində də mediatorluqda Azərbaycan rolu vardır. Bundan əvvəl siz demək ki, generalları yada saldınız ki, yəni ki, uzun müddət generallarının görüşü. Mən 4 dəfə xatırlayıram. Mən az 4 dəfə görüş keçirilib bu kontekstdə. Yəni kifayət qədər beynəlxalq tədbirlər olub ki, çox nüfuzlu beynəlxalq tədbirlər, hətta o görüşlər qədər nüfuzlu tədbirlərə sahib olmuşdur. Bu kontekstdə baxanda məsələyə Bakının bu istiqamətdə addım atmaq üçün geniş təcrübəsi vardır. Və həmçinin də biz nəzər almalıyıq ki, bir məqam ki, tam təklif olunan digər şəhərlər, tam təklif olunan Reykjavik. Reykjavik o şəhərdir ki, SSR dağılmamışdan əvvəl Qarabaçovla Buş orada görüşüblər. Ona görə düşünmürəm ki, ruslar o müəyyən bir assosiasiya yaratmaz orada görüşsünlər. Və yaxud da ki, təklif olunur mərkəzi Avropa ölkələri və yaxud da Şərqi Avropa ölkələri. Hal-hazırda Şərqi Avropa ölkələri anti-Rusiya bəyanatları vermək üçün sıraya düzülüblər. Mən düşünmürəm ki, Rusiya oranı da qəbul edəcəkdir. Ona görə də azdan çox nələr Rusiya ilə də həm ABŞ-ın da özünə bərabər məsafədə hissətdiyi ölkələrdən biri Bakıdır və Bakı bu cəhətdən öz funksiyasını çox uğurlu icra edə bilər. Yəni nəzərə alsaq ki, bir çox hallarda bu regional proseslərdə İranla da bağlı bəzi məsələlər müzakirə oluna bilər. Ona görə də elə İranla da bağlı olan rəsmləri də bura çox asanlıqla cəlb etmək mümkün olduğu üçün mən düşünürəm ki, Bakı bu cəhətdən idealdır. Görək, görüşmək istəyən tərəflər razılığa gələcəklər yoxsa yox, amma qaldı ki, seçmə təbii ki, müstəqil və çox vektorlu siyasət yeridən Azərbaycan bura üçün belə deyək, ən gözəl bir məkandır. Çox sağ olun, hər birinizə təşəkkür edirəm studiyamıza gəldiyiniz üçün və maraqlı və fərqli şərhləriniz, analizləriniz üçün və dinləyicilərimizin diqqətinə bir daha çatdırım ki, bugün studiyamızın qonaqları beynəlxalq tədqiqatlar üzrə ekspert Əhməd Əlili, politoloq Əhməd Şahidov və aparıcınız isə Jali Əskərov idi. Salamat qalın.